Herkese salam dostlar, Darkness'in kanalındasınız. Bugün sizlerle birlikte Minecraft'ta kaldığımız yerden devam edirik. Eğer bu videoda 10 like gəlsə Minecraft serisinin davamını çəkəcəyəm. Videoya keçməmişdən əvvəl kanala abunə olub videoya da like atmağı unutmayın. Like attınızsa videoya keçək. Keçən bölümdə də it tapmışdım. Soruşdum ki, bunun adını nə qoyaq? Yazmışdınız ki, bir nəfər yazmışdı ki, adı Tog olsun. Olsun. İsim etiket tapanda adını Togi qoyarıq. İndən sonra bu itin adı Tog idi. Bu bölümdə mən elmas tapmaq istəyirəm. Yəni elmas qazma düzəltmək istəyirəm. Həm də ki portal açmaq istəyirəm. Nedir portal danışamadım nəysə. Siz başa düşdünüz mən nə demək istəyirəm? Nəysə, işimizə başlayaq. Birinci şerit madenciliyi eləmək istəyirəm. Çünki məncə elmas tapmağın ən asan yolu şerit madenciliyidir. Əgər qabağımıza böyük bir madən çıxarsa da, yəni eləyərik, elmas taparıq. Ancaq böyük madəndə az elmas çıxır. Yəni ən rahat yolu məncə şerit madenciliyidir. Hələ servet 3 büyüsü olsaydı çox əla olardı. Yəni bir dənə qazdığımızdan 5 dənə də verə bilərdi, 3 dənə də verə bilərdi. Yəni elə daha çox elmasımız ola bilər. Amma bu bölümdə elə də çox elmas yığmayacağam. Yəni set çəkəcək qədər elmasa ehtiyacım yoxdur hələ ki. Gələn bölümdə elmas set çəkib büyü falan işlərinə girişərik. Amma indi ehtiyac yoxdur. Hələlik qazma düzəldəcək qədər elmas tapdım. Mənə bəsdir. Çünki obsidian yığacağam və ondan bir portal düzəltmək istəyirəm. İndi hələlik yavaş-yavaş mən aşağıya qazıram. Çünki elmas bilirsiniz də, yəni 50-dən aşağı yerlərdə çıxır. Amma deyəsən bir böyük maden tapdıq. Ha. Deyəsən böyük bir maden tapdıq. İşığı bir dənə artırım görüm. Ha. Böyük bir maden tapdıq. Elə bura girək görək nə var da. Su da hazır axır. O dəmir zad da var. Elə hazır gəlmişkən buradan dəmir falan da yığam. Elə bu dəmirləri götürürəm. Bax görək başqa yerdə dəmir varmı? Onları da götürək. Hazır da yəni dəmirdir. Lazım olacaq bir gün. Aha burada da var. Yəni, məsələn bunları da götürürəm. Harda görsəm götürəcəyəm yəni. Lazım olacaq illa bir gün. Yəni çoxlu dəmir yığdım. Məncə bu bizə kifayət qədər bəsdir. İndi yuxarı çıxaq. Amma yuxarı çıxmaya da bilərik əslində. Elə yəni buradan aşağıdan elə qaza bilərik də aşağı. Məncə aşağıdan qazaq. Qoy bu su axsın. Suyu da biraz düzəldək. Yəni su axsın elə buradan aşağı doğru qazmağa başlayaq da. Burasını düzəldək, bura axmasın. Bura bir dənə blok qoyum. Qabağına da bir dənə blok qoyaq axmasın. Aha. İndi qıraq. Aha. Belə yaxşı oldu. Əla. İndi buradan aşağıya doğru qazaq da yəni. Elə bunun böyründən buradan elə başlayaq qazaq. Ayda. Qazmamız qırıldı. Məcbur yuxarı çıxmalıyıq. İndi mən tez yuxarı çıxım, bir dənə qazma düzəldim. Pisiyom.
Ay zibil. Burada toy bayramıdır ki bütün kadro yığılıb. Buna baxın. Ne eləmək olar? Buranı məncə işıqlandıraq ki, biz gedəndən sonra mənim burada başqaları qovulmasın da. Tez buranı bir dənə işıqlandırım mən. Ayda ölməsək yaxşıdır. Oyda ona bax. Creeper hara çıxır? Creeper deyəsən Mars'ı kəşf etməyə çalışır. Ayda zombilər gedin də. Bir dənə bu zombilər kəsim. Hə, indi davam eləyə bilərik madənimizə. Başlayaq. Aha, ilk elmasımızı tapdıq. Bu elmasa görə bu videoya bir dənə də like atın. İlk elmasımız xeyri uğurlu olsun. Qazaq. Heç kim yoxdur ki orada. Yox. Nəysə, ilk elmasımız xeyri uğurlu olsun. Belə, davam eləyək. Aha, deyəsən böyük bir madən tapdıq ha. Buradan elmas da tapa bilərik. Ha, böyükdür. Su qoyub düşək. Aşağıda creeper da var. Bura bir dənə yüngül var, su qoyun. Axsın su, oradan da aşağı enək. Görək aşağıda nə var. Lava da var, yəni orası su qoyub. Oradan obsidian da əldə eləmək olar. Düşək. Aşağı düşək. Yavaşdan bir dənə enim. Bir dənə creeper var. Heç olmaz, partladarıq onu. Qazma düzəldəcək qədər elmasım var. Bir dənə qazma düzəldək. Tez obsidianları yığaq. Vsyon. İşimiz bitsin. Portalı açaq. Belə. Yetərli qədər obsidian yığdıq. İndi yuxarı çıxaq, bir dənə portal quraq. Vsyon, işimiz həll olundu. Portalı elə evin böyrünə quracağam. Belə quraq. Yandıraq burada. Qəşəng. Gələn bölüm girərik bura. Burada bir dənə də it var. Sümüyümüz var idi. Bu iti də evcilleşdirək. 6 dənə var. Nə olar evcilleş. Evcilleş. Aa, bir dənə qaldı. Aha, qəşəng sonunda. Togi'ye dost oldu. Dostlar, bunun da adını yazın.
Bunun adı nə olsun bəs? Yorumlara yazın, bunun adı olsun. İndi dostlar, mən bir dənə kənd tapmaq istəyirəm. Yəni bu tarlanı doldurmaq üçün də. Ona görə də məncə qabağımızda olar iyi. Çünki düzənli ərazidir. Köylər, daha doğrusu kəndlər daha çox düzənli ərazilərdə yaranır. Yəni ki, belə getsək qabağımıza çıxar. Sabahdan yeriyirəm, qabağıma heç nə çıxmayıb. Biraz da gecə görək nə çıxacaq. Haradadır bu zib? Arxamızdaymış. İndi buranı bir dənə məhv eləyim, siz də izləyin. Kənddə heç nə qoymadım da. Hər şey nə var, nə gəldi hamısını götürdüm. Hətta yataqlarını belə götürdüm ki, lazım olar. İndi birbaşa gedək evə. Bir dənə də et var. Sümüyüm var görən evdə. Amma mən kəsmişdim də. Skelet kəsmişdim. Aha var. 3 dənə. Qoy görə evciləşək bunlara. Gəl bura, gəl. Ayda, qoyunu kəsməlidir mütləq. Kəs, yaxşı kəs. Vuranmadı ne? Bəlkə səni evcilleşdirməyim. Neyse kəs. Ay sağ ol. İndi gəl bura görüm. Aha. Bax belə oldu 3 dənə itimiz. İndi dostlar, bunlara bu yeni əldə elimiz 2 dənə itə adlarını yazın yorumlara. Yəni bu toq idi. Bu 2 dənə itə də adlarını yazın. Seçək görək nə adlar vermisiniz. İndi yavaş-yavaş biz tarlanı dolduraq. Belə əla oldu. Hətta biraz böyüdə də bilərik. İndi dostlar, mən buranı biraz böyütdüm. Burada birinci taxılları əkək. Sonra da pencərləri əkək. Pencər yəni əslində bizim dildə bu çuğundur gedir, pencər yox. Neysə əkək. Bu videoda da neylədi dostlar? Tarlamızı böyütdük. Portalımızı düzəltdik. Ondan sonra 3 dənə it əldə elədik. Yəni 3 dənə itimiz oldu. Və belə. Gələn bölümdə də elmas set çəkərik. Büyü falan işlərinə girişərik. Bu video bu qədər olsun. Sağ olun, salamat qalın.
Videoya like atıb kanala da abunə olmağı unutmayın. Onunla gəlsə Minecraft serisinin davamını çəkəcəyəm. Sağ olun, salamat qalın. Mən getdim.